Salam dostlar, hər vaxtınız xeyir olsun. Deməli, mən keçən günlərdə arıya formik asid və formik gel vurmuşdum. Bəzi arılara formik asid, bəzilərini formik gel. Nə dərəcədə keyfiyyətli idi, nə dərəcədə doğru eləmişdim bilmirəm, amma arıda töküntü olmadı. Demək olar ki, yəni 1-2 dənə cana töküldü. Yəni bu cür güclü olan koloniyalarda inanmıram ki, o qədər az cana yük olsun. İndi bu gün mən ən gözəl yöntəm cənənin olub olmamağını bilmək üçün şəkər pudrasıdır. Şəkər pudrası ilə yoxlayacağım bugün. Bu yeşiklərin altı açılır bu vəziyyətdə. Və tökülən cənənin miqdarını, təxmini hesabını bilə biləcək ki, arıda nə qədər cənə tökülüb. Bunu taxaq yerinə. Arı 2 qatlıdır. Hər qatı ayrı-ayrılıqda vuracağım şəkər pudrasını. Bu koloniya deməli keçən günlərdə bölmə elədiyimdir, 2 gün əvvəl. BTM eləmişdim. Mən də bunun bir hissəsini bölüb, daha doğrusu ana arını gətirdim bura. Köhnə yerinə təzə yeşik qoydum. Yəni tarlası arılar qayıtdı həmin yerə. İndi formik asid nə dərəcədə keyfiyyətli idi, nə dərəcədə keyfiyyətli idi bilmirəm. Amma mən şəkər tozunu bir neçə dəfə yoxlamışam. Töküntü verir. İndi baxaq görək nə dərəcədə töküntü verəcək. Bunun üçün bizə lazımdır bir də süzgəc, bir də şəkər pudrası. Şəkər pudrası alınmadı. Yəni özümdən düzəltmirəm hələ ki. Gələcəkdə inşallah. Sadəcə bu şəkildə üstünə tökürük, amma fəndli aşmamaq şərti ilə. Yəni, çünki şəkər pudrası arını yorur bir qədər. Hal-hazırda lentalardan və yaxud da başqa dərmanlardan istifadə etmək istəmirəm, çünki balda qalıntı qoyur. Amma şəkər pudrasıdır, formik asiddir, bunlar qalıntı buraxmır. Yəni mən qulaq asdığım, mən bildiyim insanlar formik asidin qalıntı buraxdığını demirlər. Bu şəkildə qoyduqdan sonra üzərinə düşən bu. Görürsünüz, arılar hərdən kənara yığışır. Buradakı şəkər pudrasını onların üstünə süpürmək olar. Yəni məqsəd nədir burada? Cənələrin ayaqları vakum kimidir. Yəni arıların üzərinə ayaqları ilə yapışırlar. Şəkər pudrası bir qədər isindikdə onlar artıq, belə deyək, arının üzərinə yapışa bilmir. Düşürlər aşağı. Arılar artıq təşvişə düşməyə başladılar. İkinci qat artıq tez. İkinci mərtəbəyə də eyni şeyi edək. Təxminən 2 saatdan, 3 saatdan sonra çəkməcəyə çəkib nəticəyə baxmaq olar. Mən digər altı açılan yeşikdə elədim bunu bayaq. Bir qədər töküntü var. Elədiyim 10-15 dəqiqə olardı. İnşallah videonun sonunda bir neçə saatdan sonra olacaq nəticələri paylaşarım. Amma bu şəkər pudrasını eləyirsə, ən azı 5 gündən bir, 4 gündən bir eləmək lazımdır ki, qapalı yumurtada olan cənələr doğulduqda onları da məhv eləmək olsun, tökmək olsun. Bu şəkildə. İnşallah nəticəni paylaşacağım. Şəkər pudrası vurduq. İndi baxaq görək nə qədər cənə tökülüb. Baxın, hələ də sağdır. Tərpənir. Baxın, burada hələ də tökülüb, hələ də tökülüb. İndi bu yeşiyin altı açıqdır. Mən bilirəm ki, bunları silkələyəcəm gələcək. Amma görəsən, yəni açıq olmayan
Altı bağlı olan yeşiklərdə necə? Gənə yenidən yuxarı qalxacaq yoxsa yox? Bax onu bilmirəm. Artıq farovalar töküldü. Baxın 1, 2, 3, 4, 5, 6. Çoxsu da sağdır, hələ ölməyib. 7, 8, 9. Yəni var hələ də. Yəni töküntü var pudra şəkəri ilə. Amma mən 2 gün əvvəl formik asit vermişdim. Demək olar töküntü yox idi.